hansı işlərlə, hansı layihələrlə yadda qaldı sizin təşkilat? Əvvəla salamlar olsun hər birinizə. Mən sizə minnətdarlığımı bildirirəm ki, əsgər ailələrinə dəstək, ictimai birliyinə yer ayırdınız. Əsgər ailələrinə dəstək, ictimai birliyi bu il bir çox layihələrə imza atdı. Yəni, yaxşı bilirsiniz ki, qeyd olaraq biz mətbuata çox açıqıq. Hər bir addımımızı, hər bir gördüyümüz işi ictimailəşdiririk. Müsahibələr veririk, tədbirlərimizə dəvət edirik. Elə qarşıdan gələn yeni il, dünya azərbaycanlıların həmrəlik günü və yeni il münasibəti ilə xalqımızı, şəhid ailələrimizi, müharibə veteranlarımızı, əlillərimizi, əməyi keçən bütün mətbuat işçilərini bayram münasibəti ilə təbrik edirəm. Bu il ictimai birliyimiz üçün çox səmərəli il oldu. Dediyim kimi, bir çox layihələrə imza atdıq. Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarından Dövlət Dəstəyi Şurasının yardımı ilə vətənpərvərliyin təbliğində Aprel döyüşləri adlı layihəni icra etdik. O layihədə biz 40-dan çox görüşlər keçirmişik. Yəni, bu görüşlər nədən ibarət idi? Şəhid ailələrinin mənzil probleminə, bank probleminə, torpaq məsələsinə, iş məsələsinə, təhsil məsələsinə qədər biz bir çox ailələrə dəstək olduq. Amma sizə deyim ki, əslində bu dəstəyimiz dövlətin dəstəyidir həmin ailələrə. Mən dəfələrdə çıxışlarımda və tədbirlərdə deyirəm, qeyd olaraq biz hər hansı bir işi ictimailəşdiririksə, o həllini tapırsa, bu mütləq və mütləq dövlətin birinci şəxslərin qayğılarıdır həmin ailələrə. Sadəcə həmin problemi biz üzə çıxarırıq. Layihə çərçivəsində dediyim kimi tədbirlərimiz bu gün də davam edir. Yəni biz layihə bitdi, işimiz bitdi deyə nöqtə qoymuruq. Layihənin davamı olaraq bu gün də görüşlərdə oluruq. Bu günlərdə mən işğaldan azad olunmuş Cocuq Mərcanlıya inşallah gedəcəm. Bayramı orada keçirmək istəyirəm. Təşkilat olaraq gedirsiniz? Bəli, təşkilat olaraq gedirəm. Bundan əvvəlki illərdə də mən hər bayramda əskərlərimizin yanında olmuşam. Və bu dəfə də özümə borc bildim ki, həmin bölgəyə gedim, həmin insanlardan görüşüm. İnşallah, yəqin bu istəyimiz həyata keçirəcək, tək ki, istək olsun. Planlarımız çoxdur, yəni... Durum bu saat deyim ki, bu planın üstündə bu saat işləyirik. Bir də görürsəm, ondan önə başqa bir məsələ çıxır. Məni çox bir məsələlər ağrıdır. Məsələn, mən hansısa şəhid ailəsinin, hansısa əlinin, müharibə veteranının ev məsələsini, təqaüd məsələsini, müalicə məsələsini ictimailəşdirəndə. Niyə? Çünki dövlətin birinci şəxsləri, cənab prezidentimiz, Xanım Mehriban Əliyeva hər zaman həssas qruplara qayğı ilə yaraşırlar. Onda belə yerlərdə olan məmurlar niyə bu problemi yaradırlar ki, bizlər də bunu görərək ictimailəşdirək. Axı, bir məsələ var. Belə hadisələr gənclər arasında, vətəndaşlar arasında vətənpərvərlik işinə çox böyük zərbədir. İkinci tərəfdən, o tərəfdə düşmən bizim hər bir hərəkətimizi izləyir. Üçüncü tərəf, əgər bir gənc görürsə, müharibə əlili, şəhid ailəli, ailəsi hansısa qayğı ilə əhatə olunmayıb, böyük bir problemləri yaranıbsa, o vətənə nə qədər bağlı ola bilər? Bugün biz nəslin hər bir addımı o gənclərə nümunə olmalıdır. Gənc bilməlidir ki, vətən yolunda gedirsə, gözü arxada qalmamalıdır. Onun ailəsi qayğı ilə əhatə olunmalıdır. Amma biz nəyi görürük? Hansısa icra başçısı, hansısa məmur etinasız yanaşır, bə
Bəzən deyir ki, sənin övladını mən mi göndərmişdim? Bəzən deyir ki, gözləyirdin ki, övladın həlak olsun, gəlib bu tələbləri istəyəsən. Əziz məmur yoldaşlar, vətəndaş demirəm onlara, yoldaş deyirəm. O sovet vaxtında yoldaş deyərdilər. Mən də yoldaş deyirəm. Onların övladları bu torpaq uğrunda həlak oldular ki, siz o kreslolarda oturasınız. Amma insanları belə idarə etməyəsiniz. Sizin bir nömrəli borcunuzdur ki, həmin adamlara qayğı göstərəsiniz. Bu günlərdə sosial şəbəkələrdə İlkin Talıbovun məsələsini ictimailəşdirdilər. 2014-cü ildə hadisələrdə, avqust hadisələrində 2014-cü ildə. Məncə, o gözündən və bədəninin müxtəlif nahiyələrindən xəsarətlər alıb, gözünün heç biri görmür. Birinci qrup əlildir, əslən Füzulidəndir, Xaçmaz rayonunda yaşayır. Nə Füzuli rayon icra hakimiyyəti, nə Xaçmaz rayon icra hakimiyyəti, nə Sosial Təminat Nazirliyi bu oğlumuzla məşğul olmur. O, onun üstünə göndərir, bu, bunun üstünə. Deyəcəksiniz ki, Füzuli rayon icra hakimiyyəti doğulub, onun bir, o rayonun birbaşa rəhbərliyinin borcudur ki, öz vətəndaşı ilə maraqlansın. Axı bu hərbiçimiz elə belə küçədə getdiyi yerdə qəzaya düşməyib ki, deyək ki, qəzaydı. Bu insan sağlamlığının, bu vətən yolunda, bu torpaq yolunda, dövlətimizin möhkəmlənməsi yolunda veribdir. İndi necə olur ki, bu adam 4 il düzdür, o özü deyir ki, prezident təqaüdü də alıram, 50-yə görə də pensiya alıram. Amma bu yetmir. Niyə yetmir? Çünki aldığı pulu kirayələrə verir. Evi yoxdur. Evi yoxdur. Bugün həmin şəxsləri birə-bir bir nömrəli məsələ olmalıdır. Evlə təminat. Niyə bu adam qapılara getməlidir? Niyə bu adam qapılar döyməlidir? Niyə bu adam növbələr gözləməli? Niyə? Əgər biz bugün bu insanlara qayğı göstərməyəcəksə, biz Qarabağın azadlığından, vətənpərvər gənclərin yetişməsindən danışa bilmərik. İxtiyarımız yoxdur. Hansı nümunədir bu? Nə nümunədir, özü nə yanaşmadır? Elə gündə görürsən, o şəhid ailəsi şikayət eləyir, bu əlil şikayət eləyir. İndi adını çəkməyəcəm bizim. Məhəl xanım, dediyiniz adamla bağlı təşkilat olaraq hər hansı addım atmaq? Bəli, mən ictimailəşdirdim bugünlərdə həmin məsələni. Sosial şəbəkələrdə və saytlar çox sağ olsun, bir daha mətbuata minnətdarlıq bildirirəm. Həmin məsələni saytlarda da verdilər. Yəqin dövlətin üst qurumlarına qədər bu məsələ daşınıb keçiləcək. Reaksiya olacaq, amma məni nə incidir? Əgər bugün cənab prezident, xanım Mehriban Əliyeva, birinci vitse prezidentimiz, hər belə məsələni biz ictimailəşdirib onlara qədər daşıyacaqsa, o icra başçıları, nazirlər, kimlər, məmurlar niyə dövlətin pulunu, vəzifəsini tuturlar, maşınlarından, hər cür imtiyazlarından istifadə edirlər. Elə də onlar var da, ölkədə elə bircə bu işləri onlar görsünlər də. Baxın, prezident administrasiyasına gedin. Uzun bir quyruq var. İnsanlar şikayətə gəlirlər. Bölgələrdən, Bakıdan. Qardaşım, sən yerində məsələni həll elə. Gəlib administrasiyada nə cənab prezidenti, nə mavinlərini, nə xanım Mehriban Əliyevanı, nə administrasiya rəhbərini, heç birini narahat eləməsələr. Sən əgər yerində düz işləsən, o insan Bakıya gəlməyəcək. Bəli. Bərdə rayonundan, bu yaxınlarda mən Bərdə rayonundan oldum. Üç şəhid ailəsi məni dəvət eləmişdi. İkisi aprel şəhidlərindən idi. Biri də 97-ci ilin o 8 kəşfiyyatçımız var. Onlardan birinin anasıydı. Getdim ora görüşə. Məni ağrıdan nə idi? Demək, Bərdə rayonunda 4-5 il bundan öncəyə qədər 25 şəhidə həsr olmuş park var imiş. Bu şəhid ailələri Bakıya gələ bilmirlər. Yol uzaqdır, imkanları yoxdur, vəsaitləri yoxdur. O parkı gedib ziyarət edirlərmiş, onların əzizlərinin orada xatirə lövhələri vurulubmuş şəkil adları ilə. Oranı dağıdıb
başqa bir şeylər tikiblər. Sual eləyirəm sizə, niyə dağıdırsan? Niyə elə eləyirsən? Günah biraz da o şəhid ailələrindədir. Canımla qoymazdım, oradan mənim əzizimin şəklini götürsünlər. Əgər bu günləri biz bunlara sahib çıxmayacaqsa, sabah gələcəyimiz yoxdur. Yadınızdadırsa, 70-ci illərdə Heydər Əliyev belə bir təkliflər irəli sürmüşdü. Hər bir bölgədə Böyük Vətən müharibəsi veteranlar iştirakçılarına həsr olunmuş parklar, xatirə lövhələri, belə bir xatirə bulaqları, belə bir şeylər inşa olunurdu. Bu gün də onların bir çoxu bu günümüzə gəlib çıxıbdı. O niyə onu eləyirdi? Çünki onun böyründən keçib gedən hər bir gənc üçün o örnək idi. Bəs bugün bizim məmurlar hansı örnəyi verirlər? Mənə ağrıdır, niyə ölkənin rəhbəri hər şey üçün hər bir addım atır? Qanun, qərar, sərəncamlar imzalayır. Bəs gəlin görək, bunlar necə işləyir? Valla, hərdən mən yazıram, bəzən mənə qınıyırlar ki, çox kəskin deyirsən bəzi sözləri. Biraz yumuşaq da deyirsən, onsuz da məsələ heç nə həllini tapmır. Mən onu deyirəm ki, bugün Sosial Təminat Nazirimiz deyir ki, pensiyaçılar yaş həddi 65 yaş olsun, insanlarımız işləməyi üstün tuturlar. Qardaşlar, elə də öyle. İnsanın imkanı yoxdur deyən gedib işləyir. Neyləsin, ailəsini dolandırma. 150 manatla insan yaşaya bilər, dolana bilər. Və gedirlər o təklifləri də Cənab Prezidentin masasına qədər daşıyırlar ki, hər şey yalad ölkədə. Baxın, baxılaşmaya baxın. Hər həftə nəsə ərzək bağlaşır. Bəli, bir çox məsələlər idi ki, mən Cənab Prezidentə müraciət elədim. Yazım da belə, Cənab Prezident bilirsiniz mi, xalqımız necə yaşayır. Və sizə deyim ki... Orada da biraz sərt müraciət eləmişdi zaman. Bilirsiniz, yenə deyirəm, yumuşaq olursan onsuz da heç nə dəyişmir ki. Mənim üçün həmin vaxt o yazıya görə çox narahat olan insanlar oldu. Bəli. Hamı narahat idi. Görəsən, nə oldu, bu qadına nə edirlər? Amma bizim ölkəmizdə fikir azadlığı var. Baxmayaraq ki, o xaricdən maliyyələşən qeytlər, kimlər, xaricin sözünü deyirlər ki, Azərbaycanda ay, mətbuat azad deyil, ay, söz azadlığı yoxdur, budur, odur. Bəs mən bu qədər vaxtı yazıram, görsünüz, bir nəfər mənə deməyib ki, bunu niyə yazdım? Bu mənim vətəndaş mövqeyimdir. Mən əgər vətənimi sevirəmsə, torpağımı sevirəmsə, bu ölkədə nələrinsə düz getməyini istəyirəmsə, onda bunlar deyilməlidir, gizlədilməməlidir. Onu Mətanət Əsgər qızı özünə görə demir. Bugün vətəndaşlarımızı narahat edən bank məsələsidir. Necə mən onu susum? Bax, o vətəndaş olaraq mən də bu saat o devalivasiya məsələsindən çox əziyyət çəkirəm. Mən də aldadılan insanlardan biriyim. Oxumuşsun sizin də. Hə. Bax, yəni o bircə Mətanət Əsgər qızının məsələsi deyildi ki, ictimailəşirdim. Bu, görün, nə qədər intiharlar oldu. Bəli. Az yaşlı bir yeni yetməmiz bu yaxınlarda intihar elədi. Niyə ailəsində atası bacısına cehiz ala bilməyib, o biri məktəbli nəyəsə ala bilməyibdi, intihar eləyib də. Yəni, artıq insanların psixikasında ümitsizlik yaranıbdır. Özlərinə ümid eləmirlər deyən insan üçün canından əziz nə ola bilər? Demirəm ki, ölkəmizdə hər şey pisdir. Ölkəmizdə ölkənin rəhbərləri tərəfindən hər bir addım atılır. Hər bir şeyimiz var. Qalır nə? Hər birimiz birləşək, onu icra eləyək. Bu kimdən asılıdır? Məmurlardan. Nə sizdən, nə məndən asılıdır. Biz onsuz da olanı deyirik, gördüyümüzü deyirik. Çətinliyə düşən vətəndaşın yanında oluruq. Çox sağ olsunlar. Mən məsələn, birinci xanımıza çox minnətdarlıq bildirirəm. Dediniz ki, bu il nə işlər görmüşsünüz. Onların sırasında 4 şəhid ailəsinin bank borcu məsələsi var idi. İctimailəşdirdik. O dəqiqə Mehriban xanımın reaksiyası oldu. Sonra bizim müharibə veteranlarından maliyyə məsələsi olan var idi, həllini tapdı. Bir neçə nəfərə evlər verildi. Yəni, bu ictimai birliyin ictimailəşdirdiyi məsələ idi. Dövlətimiz sağ olsun, o qayğı yenə deyirəm, dövlətin qayğısıdır. Bax, bu günləri görürsünüz, mənə indi sizin yanınızda Neftçala rayonundan zəng olundu.
Mən Neftçala rayon icra hakimiyyətinə minnətdarlıq bildirirəm. Yay ayında biz orada parkın açılışında, Şəhidlər Parkının açılışındaydıq. Bir şəhid ailəsi yaxınlaşdı və dedi ki, 10 ildən çoxdur torpaq məsələm var, o həllini tapmır. Həmin vaxt həmin rayon icra başçısına yaxınlaşdım, təqdim elədim özümü və həmin şəhid ailəsini də dedim, xahiş edirəm, qayğı və diqqət göstərəsiniz. Bugün mənə zəng elədilər ki, bəs o həllini tapıb, məsələmiz çox sağ olun. Mən də o rayonun icra başçısına çox sağ ol deyirəm. Baxmayaraq ki, həmin vaxt mən o rayonun icra başçısını tənqid eləmişdim ki, şəhid ailəsinə qayğısızlıq göstərir. Sumqayıtla bağlı. Sumqayıtla bağlı da mənim kəskin tənqidi fikirlərim var. Amma bugün mən cənab Zakir Fərəcova minnətdarlığımı bildirirəm. Çünki o, müharibə veteranlarının bir neçəsinin problemləri ki, var idi, həll olunmurdu, onu həll eləyibdi. Qaçqınların və məcburi köçkünlərin işi üzrə Dövlət Komitəsinə minnətdarlığımı bildirirəm. Bundan əvvəl onlarla da bağlı mən öz fikirlərimi bildirmişdim. Çox sağ olsunlar, Sultan Ana məsələsi var idi. Həmin Sultan Ana'nın evi yox idi. Ona düzdür, sonra deyildi ki, təklif olunmuşdu, getmək istəmirdilər. Tərtər rayonunda onlara ev verilibdi. Bu yaxın günlərdə onlar köçəcəklər. Yəni, bu tək istək lazımdır ki, bu məsələlər həllini tapsın. İstək olanda o işlər də yerinə yetirilir. Mətəmət xanım, bir sual vermək istəyirəm sizə. Bilirik ki, ölkədə dövlət qeyri-hökumət təşkilatlarının fəaliyyətinə kifayət qədər, gücü çatan qədər dəstək verir. Məsələn, əvvəldə də qeyd elədiniz ki, Prezident yanında qeyri-hökumət təşkilatlarının Dövlət Dəstəyi Şurasının yaranması və bugünə kimi fəaliyyəti, layihələrin maliyyələşdirilməsi mənə çox maraqlıdır. Siz ölkədə və ölkə xaricində maliyyələşən, yəni dövlət tərəfindən maliyyələşən vətənpərvərliklə bağlı layihələrin icrasını necə görürsünüz? Yəni, sizcə layiqincə icra olunurmu ölkədə və ölkə xaricində, xüsusilə ölkə xaricində olan layihələri nəzərdə tuturam? Mən deyim ki, bizim çox güclü qeytilərimiz var və onlar canları ilə, qanları ilə bu ölkəyə, bu vətənə bağlı insanlardır. Düzdür, qeytilərlə bağlı müəyyən bir fikirlər formalaşdırmaq istəyən qüvvələr var. Onun da açığını deyim ki, elə o kənar qüvvələr və daxilimizdə o kənar qüvvələrdən atılmış insanlardır ki, bugün iş görən qeyti rəhbərini, qeytini qaralamaq fikrindədirlər. Bu çox pis haldır. Bəzi hallarda da vətəndaşlarımız da belə bir kampaniyaya qoşulur. Görülən işlər kifayət qədərdir. Bundan çox görmək lazımdır. Xaricdə, çox görmək üçün maliyyə də olmalıdır. Maliyyə və istək də olmalıdır. Baxın, tutaq bizim vətənpərvərliyin təbliğində aprel döyüşləri. Biz o layihədə 8 tədbir qoymuşduq. Dediyim kimi, 40-dan çox biz iş apardıq. Mədəlim, elə sizin o megafondakı tədbiriniz bəlkə də bütün layihəyə bərabərdir tədbir. Elə o megafon tədbirimiz çox sağ olsun Yeni Həyat Şirkətlər qrupuna. Mən onlara çox minnətdarlıq bildirirəm. Və sizə deyim ki, idman yarışı da, aprel şəhidlərin xatirəsinə həsr olmuş idman yarışı da eləmişdik Fariqlə. Sağ olsunlar, yəni elə bir tədbirlərə uzun müddət hazırlaşırlar və elə bir hər bir tədbir bir layihənin ayrılan qrantı ilə həll olunur. Amma görürsünüzmü, o qədər bizə dəstək verdilər. Düzdür, o idman yarışını biraz dedilər ki, payızı saxlayaq. Nə dedim, yox, şəhidlərin o aprel günlərində olmalıdır və çox şükür biz onu da həyata keçirə bildik 15 günün içində. Elə idman yarışı keçirmək elə belə asan şey deyildi. Megafonda da bilirsiniz ki, şəhid övladları idi orada, müharibə veteranlarının əlləri övladları idi. Onun bəli, bəli, bəli. O da bir nümunə idi ki, bunların ataları bugün yoxdur. 1 iyun uşaqların müdafiə günündə onlar yad olundular. Onlara bir iştirak edirdim, izlədim onu. Hə, onlara bir dünya bağışlandı. Yəni, görün, belə bir tədbirlər, belə bir işlərimiz, bu layihə boyu şəhid ailələrinin evində oldum. Demək olar ki, o yayın ostisində hər gün bir ailədə olurdum.
onların problemləri ilə maraqlanırdım. Mən müəyyən bir qurumlara minnətdarlığımı bildirirəm. Məsələn, səhiyyə ilə bağlı müraciətlərimiz oldu. Səhiyyə Nazirliyindən o dəqiqə reaksiya oldu. Səhiyyə Nazirliyi ümumiyyətlə hər zaman elədir. Hər bir müraciətə demək olar ki, yüksək cavab verir. Biz də bir neçə dəfə. Qabil Orucəliyevin anası şəhidimiz. Onun anasının müalicə məsələsi var idi. Çox sağ olsunlar. O dəqiqə Respublika Klinik Xəstəxanasında müalicəsini aldı. Sonra bizim müharibə veteranımız var, Cəlal Mamayev. O əməliyyat olunmalıdır. Onunla bağlı da biz getdik, danışdıq. Dedilər ki, nə zaman istəsə gəlsin, əməliyyatı keçirək. Cəlal biraz narahatdır, nəsə risk eləmir. Biraz Cəlaldan da danışım. Lerik rayon icra hakimiyyətindən narazıyam. Orada Cəlalın bir çox problemləri var. İndi burada da müraciət edirəm. Çünki vətəndaş olaraq və müharibə veteranı olaraq Cəlal Mamayevə diqqət yetirilməlidir. Yalnız səhiyyə, orada icra hakimiyyəti, məsələn, Binəqədi icra hakimiyyəti çox sağ olsun, Xətaya icra hakimiyyəti çox sağ olsun. Sabınçı icra hakimiyyətinə minnətdarlıq bildirirəm. Bizim aprel şəhidimiz Əlzaman İslamovun anasına dəstək oldular. Demək, onun evinin təmiri, bir çox məsələlər var idi. Təmir özü 1-2 manatlıq açığını deyil, təmir deyildi, çox böyük təmir idi. Olundu, yadıma düşdükcə deyirəm, yanı çox böyük təmir. Gəlin bir dənə mənə qısa olaraq cavab edin. Hə, bayaq dediniz qeyd edin. Xaricdə icra olunan layihələri demək istəyirəm. Siz həm də jurnalistsiniz, müşahidə edirsiniz qeyri-hökumət təşkilatlarının xaricdə icra etdiyi layihələr. Bunlarla bağlı fikrinizi bilmək istəyirəm. Ölkədə bildim, yəni sizin də fəaliyyətiniz və digər təşkilatlarında, xüsusi olaraq xaricdə, Avropada Azərbaycanın haqq səsinin dünyaya çatdırılması istiqamətində icra olunan layihələri necə görürsünüz? O layihələr, sizə deyim ki, elə layihələrimiz çox deyil. Çox az bir qismdir. Niyə çox deyil? Çünki həmin qeydlər öz üzərlərində istənilən qədər işləmirlər bəzən. Bölgəni öyrənmirlər, ora gedənə qədər məsələləri həll eləmirlər. Ta ki, gedib necə gedə bilərsən Avropanın hansısa şəhərinə deyə bilərsən ki, gəlmişəm tədbir keçirməyə. Bax, görürsünüz, şura artıq elə layihələr, xaricdə icra olunan layihələri verəndə çox götür-qoy eləyir. Hansı təşkilata versin ki, əmin olsun ki, 100% bu gedib o hədəfə dəyəcək. Bu günləri hər birimizin bir hədəfi var. Qarabağ məsələsi və dünyada bu məsələni daha çox tanıtmaq. Çünki görmək istəmirlər. Bilirlər, Qarabağ da var, münaqişə də var. Görmək istəmirlər. İndi bizim qeyslər elə bir formalar tapmalıdırlar ki, İnsanlar görsünlər onu. Baxın, erməniləri bilirsiniz də, o genosid günü ilə bağlı, təbliğatlarına bax, tələbələr. Hərəsi öz qrupunda kimlə yaxşı münasibətlər qurur. Bir dəfə öz yeməyini, bizim dolmamızı, lavaşımızı aparırlar. Baxın, görün, nələrdir. İnsandır da, insanlar biraz belə şeylərə çox alüdə olurlar. O bir dəfə bir qərənfillə gedir, 24 aprel günündə, dırnaq arası genosid günündə gedir, aparır, gülü verir ki, bəs mən gəlmişəm, dərdimi sizlə bölüşəm. Nə olub, bəs sən demə 1915-ci ildə bunları qırıblarmış. Görsün təbliğatın formasına. Bəli, təşəkkür edirəm. Deməli, mən Tahir xanım, sizə son sual vermək istəyirəm. Növbəti 2018-ci il bizim ölkə üçün çox ciddi və mühüm tarixlərdən biridir. Respublikanın, Cumhuriyyətin qurulmasının 100 illiyi, İrəvanın ermənilərə verilməsinin, güzəşdə gedilməsinin 100 illiyi, həmçinin də ülkədə prezident seçkiləri olacaq. Və bu ildə QHT-lərin də üzərinə çox ciddi bir yük düşür. Əsgər ailələrinin dəstək ictimai birliyinin gələn üçün planı nədir? Qısa cavab verin, xahiş edin. Mən imkandan istifadə edib bütün vətəndaşlarımıza müraciət eləmək istəyirəm. Seçki ilində sözsüz ki, Azərbaycanı sevməyən xarici və daxili qüvvələr çox hərəkət edəcəklər. Hər birimiz çox
diqqətli olaq. Həddindən artıq diqqətli olaq. Özünüz bilirsiniz də, dəfələrlə burada ara qarışdırmaq, müəyyən bir o dəlinin yanına daş salmaq istəmirəm. Müəyyən bir şeylər, təxribatlar törətmək fikrində olan qruplar, kimlərsə olubdur, dövlətlər, kimlərsə olubdur, bu alınmayıbdır. Mən bir neçə il öncə bir yazı vermişdim ki, əgər hakimiyyət xalqla bir yerdə olarsa, heç bir kənar qüvvə ona heç nə edə bilməz. Bəli, bugün Azərbaycan xalqı cənab prezidentin arxasındadır. Seçkilərdə xalqımız həmişəki kimi öz sözünü deyəcək. Mənə belə gəlir ki, artıq illərdir yol gəlirik. Hamı bir-birini çox gözəl tanıyır. Nəhayət ki, müəyyən bir şeylərə nöqtə qoyulacaq. Ölkədə görürsünüz, bu yaxın vaxtlarda müəyyən dəyişikliklər oldu. O dəyişikliklərin ardını insanlarımız gözləyir. Nəhayət ki, məsələn, insanlarımız bu günləri o kiçik, böyük problemlər ki var, onlar həll olunsa, elə bilirəm ki, Qarabağa gedən yol o məsələlərin həllindən asıldı. Ac insan nə vətəni düşünməz, problemi olan insan nə torpağı düşünməz, nə vətəni, ancaq öz ailəsini düşünər. Ona görə də bu günləri vətəndaşlarımızın hamımız qayğısına qalmalıyıq. Ölkə rəhbərliyi bir daha bizim qayğımıza qalmalıdır. O məmurlar bir daha özlərini silkələməlidirlər ki, bəli, gələn il taleyi yüklü bir ildir. Bu ildə öz sözümüzü deməliyik. Cənab prezident nəyi deyəcəksə, biz onu eləyəcəyik. Və o kənar qüvvələrə qarşı çıxmalıyıq. Elə eləməliyik ki, o qüvvələr hərəkət eləyə bilməsinlər. Bu çox təhlükəlidir. Kiçik bir qığılcım çox şeyləri istəyər cəbhədə, özünüz bilirsiniz, istəyirsiniz ölkənin müəyyən bölgələrində hər şey, hər bir təxribat eləyə bilərlər. O vətəndaş, xüsusilə cəbhəyanı rayonlarda yaşayan insanlarımıza müraciət edirəm. Qonum qonşudan gələn, gedən kim olacaqsa çox diqqətli olun. Bu diqqətli olmağımız hər birimizin evimizdə rahat yatmağımız deməkdir. Bu diqqətli olmağımız Qarabağda, döyüş bölgəsində əskərimizin sağ-salamat qalmağı deməkdir. Yəni, torpaqlarımız azad olunmayınca biz heç birimiz rahat ola bilmərik. Və inanıram ki, seçkini də yüksək səviyyədə, həyata keçirəcək, Azərbaycan yenə qazanacaq. O yerə dediyim kimi qüvvələr ki, hansısa düşüncədədirlər, onların o arzuları gözlərində qalacaq. Bəzən mənə deyirlər ki, bu qədər faktları sadalayırsan, bu faktların içində sonra deyirsən ki, hər şey çox yaxşıdır. Bəli, bugün əgər şəhərimizdə əmin-aman gəzə biliriksə, narahatçılığımız yoxdursa, gecə saat 3-də, 4-də də küçəyə çıxa biliriksə, bundan böyük bizə nə ola bilər? Düşmənimiz güclüdür. Bilirsiniz kimi nəzərdə tuturam. Erməni beləyə qalanda elə güclü düşmən deyil ki, onun arxasında duranlar var. Əgər Azərbaycanın özünə qalsaydı, onu bir həftənin içində həll eləyərdilər. Gördünüz aprel döyüşlərini. Azərbaycan oğlu cavabını verdi və inanıram ki, bu xalqın səbri də əbədi deyil. Cənab prezident dediyi kimi, bizim Ali Baş Komandanın da səbri əbədi deyil və inanıram ki, bir gün döyüşə əmri veriləcək. Bir daha sizə təşəkkür edirəm, minnətdarlığımı bildirirəm ki, fikirlərinizi bizimlə, bizim izləyicilərimizlə də bölüşdünüz. Minnətdarım sizə. Çox sağ olun. Bir daha bayramınız mübarək. Hər birimizə uğurlar, əmin-amanlıq, Qarabağın azadlığı gününü görək və o Kirovluqda əsirlikdə olan insanlarımızın evlərinə dönəcəyi günü də görək.